Azərbaycanda qiymət artımı, bahalaşma anlamını mən qəbul edirəm ilk dövrdə. Bu, xalqın qarət olunması deməkdir. Konkret, insanlar qarət olunur. İnsanlar zorla əlində olan son qəpiklərinə qədər əlindən alır. İstər marketlərə girin, hər bir kassanın arxasında üç nəfər dayanırsa, onun çək əlinə gələndə ən azı biri, ikisi qarış edib gelir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdən mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Milli İstiqlal Partiyasının Beynəlxalq Əlaqələr Üzrə Sədr Müavini Elşən Mustafayevdir. Elşən bəy, xoş gördük sizi. Xoş gördük. Elşən bəy, bilirsiniz ki, Azərbaycan müharibədən qalib çıxandan sonra beynəlxalq savaş aparır demək olar, bir diplomatik savaş aparır. Bu savaşda, bu mübarizədə Azərbaycan öz haqlı mübarizəsini necə müdafiə edir, necə mübarizə aparır? Təşəkkür edirəm. Suala cavab verməmişdən öncə, ilk növbədə onu qeyd etmək istəyirəm ki, hətta müharibədən öncə belə Azərbaycanın Dağlıq Qarabağla bağlı beynəlxalq müstəvidə apardığı işlər nə qədər zəif olsa belə, Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsi kimi bütün dünya dövlətləri tərəfindən həmişə tanınıb. Və bu tanınmanın da əsas rolu, yəni o demək deyil ki, Azərbaycan xarici siyasətində, xarici anlarda çox ciddi işlər görmüşdür. Reallıqla barışıb, xarici beynəlxalq təşkilatda reallıqla barışıb, BMT tərəfindən Azərbaycanın qəbul elədiyi sərhədlər çərçivəsində Azərbaycanın ərazi bütövlüyünü tam olaraq tanımışdır. 44 günlük müharibə dövrünə gələndə isə, sözsüz ki, bu müharibə dövründə proseslərin artıq Minsk qrupunun sülh yoluna hər çərçivəsindən çıxıb qaynar fazaya keçməsi bir çox dövlətləri qane eləməmişdir. Və bununla da bağlı gedişatda müxtəlif beynəlxalq təşkilatlardan, müxtəlif deyim sizə, ölkələrdən negativ bəyanatlar almaqda davam edirdi. Amma nəzərə almaq lazımdır ki, bunlar çox az idi. Bu günləri, 44 günlük müharibə dövründə beynəlxalq təşkilatların, xüsusilə xarici dövlətlərin, böyük dövlətlərin Azərbaycana qarşı hər hansısa bir negativ mövqe tutmasını kimsə deyirsə, bir yanlış fikirdir. 3-4 ölkə istisna olmaqla dünya dövlətlərinin hamısı ən yaxşı halda, ən pis halda daha doğrusu tərəfləri sülhə çağırdılar. Yəni, tərəfləri sülhə çağırmaq bu o deməkdir ki, işinizi görün. Yəni, 3-4 dövlət, tutaq ki, Fransa, Yunanistan, Kipr kimi dövlətlər Ermənistanın xeyrinə bəyanatlar verib Azərbaycanı az qala agresor adlandırdılar. Amma bütünlükdə mən 44 günlük müharibə dövründə xarici dövlətlərin Azərbaycanın öz ərazi bütövlüyünün təmin olunmasında Azərbaycana qarşı təzyiqlərinin şahidi olmadı. Bunda, yenə də deyirəm, əsas rol və əsas xidmət Azərbaycanın xarici siyasətinə rəhbərliyə edən insanların deyil, yaxud xarici diplomatların deyil. Mən hesab edirəm ki, həmin dövrdə həm Azərbaycan dövlət başçısı etiraf etmək lazımdır ki, tək özü bu məsələnin demək olar ki, üstünə getdi. Yəni, bildiyimə qədər 50-yə yaxın 44 gündə canlı müsahibələr vermişdim. Amma ümumilikdə götürəndə isə Azərbaycan diplomatiyası 44 günlük müharibədə fiyaskoya uğramışdı. Bunu etiraf etmək lazımdır. Bugün də davam edən o proseslər, hansı ki, təməli 44 günlük müharibə dövründə qoyulmuşdu bəzi dövlətləri, yenə də Azərbaycan diplomatiyasının zəifliyindən doğan amillərdir. Amma eyni zamanda bir şeyi nəzərə almaq lazımdır ki, Cənubi Qafqaz, Azərbaycan, xüsusilə Azərbaycan beynəlxalq güclərin siyasətində mühüm əhəmiyyət kəsb edən bir regiondur. Və bu regionda təşəbbüsün bir dövlətin əlində olmasına sözsüz ki, həmin beynəlxalq güclər, böyük dövlətlər razı olmayacaqlar. Söhbət nədən gedir? Bu günləri Dağlıq-Qarabağ konflikti əgər 30 il müddətində Minsk qrupunun ixtiyarına bıraxılmışdır ki, bunun həllinə məşğul olsun, ki, orada məlum ki, həm də Rusiya var idi. Amma bugün, tutaq ki, bu proses birbaşa tək Rusiyanın üzərində qalmasını, Qərb, xüsusən də Avropa bunu həzm eləmir. Və burada Azərbaycana qarşı hər hansı negativ münasibətdən mən inanmamışam, söhbət keçsin, söhbət dünyada yeni
konfliktli qütbəslənliklərin yaranmasından gelir ki, bu Rusiya hal-hazırda dünya güclər arasında böyük qarşı durmada özünü göstərir, istər ABŞ-dan, istər Avropanın bir çox ölkələrindən. Ona görə də bu prosesin həllinin Rusiyanın monopoliyasında olmasını istəmədiklərinə görə Avropa dövlətləri Azərbaycana söylədikləri fikirləri, Azərbaycana verdiyi tövsiyələr, mən təzikləri deməzdim, məsələnin həllinin, məsələnin davamının, gələcəkdə tam həll olunmasının Avropa masasına oturtmasını istəyirlər. Açıqdan buna təzik demirəm, nəyə görə təzik demirəm? Bəyax dediyim kimi, maraqlar olan yerdə, dövlətlərin maraqı olan yerdə bunlar adidir, Azərbaycan kiçik dövlətdir. Bu günləri, bəli, Azərbaycan rəsmi olaraq elan edir ki, Dağlıq Qarabağ, Azərbaycanda Dağlıq Qarabağ konflikti deyilən bir anlam artıq yoxdur. Bunu elan edir. Bu yoxdursa, bunun həlli ilə bağlı hər hansı format da olmalıdır. Amma biz desək belə, bu konflikt var. Bu günlərə əgər keçmiş Dağlıq Qarabağ ərazisinin təxminən 5% hissəsinə biz nəzarət elə bilmiriksə, deməli, bu konflikt durur. Amma mən hesab edirəm ki, bu konflikt, yəni sülh müqaviləsi danışıqlar yoluna gedirlər, gedirsə, bunu Ermənistan-Azərbaycan arasında olan konflikt kimi qəbul etmək lazımdır. Formata salmaq lazımdır. Çünki bu günləri söhbət Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasından gedirsə, deməli, bu iki dövlətin arasında razılaşdırıla bilməyən bir konflikt var. Söhbət tək sərhədlərin demarkasiyasından getmir. Söhbət eyni zamanda bu günləri Azərbaycan ərazisində yaşayan erməni əsli Azərbaycan vətəndaşlarının Azərbaycan qanunlarına tabi olundurulmasından gedir. Hansı ki, Ermənistan dövləti bu məsələdə öz fikirlərini ilə sürərək həmin insanların, həmin güya, həmin insanların tərəfi kimi çıxış edir. Bütün beynəlxalq təşkilatlarında. Ona görə də mən hesab edirəm ki, Dağlıq Qarabağın problemini bir dəfəli sona verilməsi ilə bağlı hazırda beynəlxalq təşkilatlardan Azərbaycana olunan təzyiqlərin bir yalnız bir səbəbi var. O səbəb də ondan ibarətdir ki, bu problem var və bu problem durur. Bu problemin həllini Rusiya ilə yox. Bu problemin həllini tutaq ki, böyük dövlətlərin ABŞ və Avropanın inkişaf müştəbəklərindən bir cəması da həll olunmasına daha doğrusu nail olsunlar, yəni bu dövlətlər istəyirlər. Belədir məsələ. Ancaq bilirsiniz ki, Elşən bəy 9 noyabrda Azərbaycan, Rusiya, Ermənistan dövlət başçılarının görüşü nəzərdə tutulsa da bu görüş baş tutmadı. Bundan sonra isə ortaya Brüssel səfəri məsələsi gündəmə gəldi. Rusiya gördüyünüz kimi buna imkan vermədi. Noyabrın 26-sında özünün təşəbbüsü ilə bu üç tərəfli görüşün baş tutmasına nail oldu. Bu halda Qərbin masasına veriləcəyinə inanmaq olarmı? Deyirsiniz ki, Qərbin masasında bu məsələ həll oluna bilər. Bu məsələnin Qərb masasında həll olunmasını görürsünüz. Yox, mən demədim Qərb masasında həll oluna bilər. Mən dedim, Qərb bunu istəyir ki, bu məsələlərin növbəti müzakirələri, həll istiqamətləri Qərb masasında olsun. Amma onun həll eləyib eləməcəyini demədim. Səmimi olsa, mən onun nə Qərb masasında, nə Rusiya masasında həll olunacağına inanmıram. Yəni, mənim dediyim o deməkdir ki, onlar eləyəcəklər həll. Amma onu istəyirlər. Söhbət yenə edirəm. Biz siz nədən gedir? Bu günləri məlumdur ki, Rusiya bu prosesinin başlanğıcında da Dağlıq Qarabağ konfliktinin senari malifidir. Bu senarinin hazırlayanda da konkret strateji maraqları olur. Bu strateji maraqları da bunun hər dəfə deyilir, yenə də təkrar eləyəcəyəm, çünki bu hamı da bilir. Bu Qarabağ konflikti Ermənistan və Azərbaycanı daim təzyiq altında saxlamağa xidmət edən bir açardır. Bu açarın itirilməsini təbii ki, Rusiya istəməyəcək. Və Dağlıq Qarabağ həllinin bu müharibə 44 günlük müharibə dövründə 3-4 gündə keçsəkdir, Azərbaycan bu məsələni kökündən bir dəfəli həll edəcəkdir. Və əminəm ki, və Dağlıq Qarabağda köklü yaşayan insanların Azərbaycan geri qayıtmasına nail olub, orada yaşamasını da təmin edəcəkdir. Amma bu artıq problemin həllini bir dəfəli sona çatmasından
aparıb çıxaracaqdır ki, Rusiyanı bu qanı eləmirdi və ona görə də mən bunu da artıq ki, hamı bilir, birinci gündən də hamı bilir ki, Rusiyanın təzyiqindən, təhdidlərindən Azərbaycan məcbur olub Xankəndi əməliyyatlarını dayandırdı. Bunu hamı da etiraf edir ki, Azərbaycana atılan İskəndər raketləri də təsadüfən gəlib bura atılmamışdı. Ona görə də bu günləri mən hesab edirəm ki, məsələnin həlli əslində nə Rusiyanın əlindədir, nə də Qərbin əlindədir. Məsələnin həlli Ermənistan və Azərbaycan rəhbərliyinin birgə bu məsələləri vasitəsiz oturub həllindən keçməlidir. Yəni, bunlar həlləməlidirlər. Nə qədər çətin olsa da, nə qədər yaxın dövr üçün bu məsələnin həllinə nail olmaq perspektivi çətin görünsə də, amma reallıq hələlik ki, budur. Bayaq dediyim kimi, Qərb Rusiya olduğu təqdirdə, yəni Rusiya sülhməramlılarının bölgədə olduğu zamanlarda məsələn, həllinə nail ola bilməyəcək. İstənilən təxribazlama, təxribatların törədilməsi iki dövlət arasında münasibətlərin gərginləşdirməsinə xidmət edə bilər. Hə? Yəni, təsəvvür edin ki, bu günləri tutaq ki, Ermənistan rəhbərliyindən Azərbaycan rəhbərliyi hansısa səviyyələrdə iki tərəfli, hansısa neytral bir yerdə danışıqlar masasına yerləşirlər. Tam gizli mi, yarım gizli mi, açıq bir fərqi yoxdur. Və bunlar Rusiya xəbər tutur. Bu iki dövlət arasında münasibətlər gərginləşdirmək üçün bir provokasiya ortalıqdadır. Ondan da danışıqlar dayanır. Ona görə də məsələnin həlli bu dəqiqə indiki halda nəyə görə deyirəm ki, Avropa masasında həll olunmayacaq. Amma Avropa masasında məsələnin bir dəfəlik unudulmasını qarşısına almaq olar. Yəni, deyirəm, Azərbaycan müxtəlif üsullarla bu günləri Ermənistanla sülh müqaviləsinin bağlanmasına getmək istəyir. Yəni, deyirəm, burada ilkin olaraq görünən sərhədlərin delimitasiya və demarkasiyasıdırsa, əslində əsas problem, o əhəllənilən problemdir. Əsas problem bu günləri Azərbaycanın ərazi bütövlüyünün tərkib hissəsi olan, tutaq ki, separatçıların nəzarətində olan ərazilərin Azərbaycan ərazisi kimi Ermənistanın tanınmasından gedir. Ermənistan hələ ki bunu tanımaq istəmir. Yəni, Azərbaycan ərazi bütövlüyünü tanıyacaqsa, bunu həmin Xankəndi və ətraf rayonları necə müəyyənləşdirəcəyini bu günləri bilmir. Ona görə də bu günləri Dağlıq Qarabağ konfliktini ümumi götürəndə biz bu prosesə həm Qərbin, həm Rusiyanın marağını olduğunu nəzərə alaraq bu amildən istifadə eləməliyik. Çünki, təsəvvür edin, Rusiya istəmir ki, Qərb buradakı maraqları Qərblə bölüşsün. Qərb də istəmir ki, buradakı maraqları bir tək Rusiya nəzərində olsun. Biz bundan istifadə edə bilərik və bu istifadə də ondan ibarətdir ki, istədiyimizi almaq üçün iki bir-birinə qarşı olan qrup arasında manevrləri eləməliyik. Manevrlər də nədən ibarətdir? Ondan ibarətdir ki, bu günləri həmin dövlətlər birinci Azərbaycanın ərazi bütövlüyünü bir daha tanımağını elan eləməlidirlər. Sülh müqaviləsi imzalamadan öncə söhbət Avropa ölkələrindən gedir. Əgər masaya oturulacaqsa, onlar dövlət olaraq Azərbaycanın ərazi bütövlüyünü tanıdıqlarını elan eləməlidirlər və ondan sonra prosesləri sülh müqaviləsinə doğru inkişaf etdirilməsinə danışa bilərlər. Çünki Azərbaycan ərazi bütövlüyünü beynəlxalq dövlətlər tanıyacağı halda Ermənistan artıq Dağlıq Qarabağı Azərbaycan ərazisindən kənar bir ərazi kimi qələmək vermək iqtidarında olmayacaq. Ən azı bu prosesin, bu sülh müqaviləsinin danışıqlar prosesində iştirak edən tərəf dövlətlər deyəcəklər ki, biz bu ərazini Azərbaycan dövlətinin ərazisi kimi qəbul eləmişik. Siz indi bunu buradan qopartmaqsınız. Biz isə oranı erməni əhalisinin dinc və əmin-aman yaşaması üçün Azərbaycanla və eyni zamanda onların Ermənistanla əlaqələrinin intensiv, yəni normal qurulması üçün danışıqla masasına oturmağı çağırırıq. Yəni, məsələləri belə qoymaq lazımdır. Əks halda yenə deyirəm. Nə indiyə kimi Avropa masasında olub 30 il və Rusiya deyə bilməz ki, mən bunu eləyə bilərdim və ya Avropa deyə bilməz ki, mən eləyə bilərdim. Hə, üçü də oradaydı, Amerika da oradaydı, Fransa da oradaydı, Minsk qrupunda, Rusiya da oradaydı. Və niyə eləmədilər? Bugün məlum bəllidir. Elşən bəy, bilirsiniz ki, bu günlərdə Moskvada 3 üstəgəl 3 regional formata daxil olan dövlətlərin xarici işlər nazirlərinin müavinləri səviyyəsində görüş keçirilir. Ancaq buna rəğmən eyni zamanda erməni təxribatları davam edir. Bilirsiniz ki, dekabrın 8-də yenə bir hərbi qulluqçumuz Kəlbəcər istiqamətində şəhid oldu. Bu halda bu 3+3 regional formatda Azərbaycanın Ermənistanla bir yerdə
təmsil olunmasını necə görürsünüz? Yəni, bir tərəfdən təxribat edilir, bir tərəfdən bir masa arxasında əyləşməyin bir məntiq görsənirmi? Birincisi, yəni, məsələni qeyd edeyim, artıq bu 3+2 Bəli. Gürcistan bilirsiniz, imtina edib bu formatda iştirak etməkdə məlum səbəblərə görə. Və masada Ermənistanın olması daha da olurdu, bayaq dediyim kimi. Paşinyanın ilk səhifi gəldiyində nə olmuşdu? Paşinyanın gələndə ilk səhifi verdiyi bəyanatlarda Azərbaycanın tərəf kimi Dağlıq Qarabağ separatçılarına oturmağını təklif etməsi idi. Yəni, Ermənistanla yox. Çünki bu artıq Azərbaycanı qızıqlandıran bir məsələ idi. Biz də bilirik ki, bu problem Dağlıq Qarabağla yox, Ermənistan-Azərbaycan arasında olan konfliktdir. Masada onların olmağı normal sayılır, bir. Amma, bayaq dediyim kimi, ortada nəticəsi erməniləri qane etməyəcək faktorlar var. O faktorlardan biri ondan ibarətdir ki, Azərbaycanın ortalığa qoyduğu şərtlərdən biri qarşılıqlı bir-birinin ərazi bütövlüyünün tanınmasından gelir. Yəni Azərbaycanın Ermənistanın ərazi bütövlüyünü, Ermənistanın isə Azərbaycanın ərazi bütövlüyünün tanınmasından gelir. Bu imzalanma protokolunda olan bəddlərdən biri kimi təklif olunur və bu addımı Ermənistan getmək istəmir sadə bir səbəbə görə. Çünki belə bir addımı atarsa, birinci Dağlıq Qarabağ ərazisini, bütün ərazilərini artıq Azərbaycan ərazisi kimi qəbul edir. Bu artıq problemin tamam başqa bir mərhələyə keçməsini təmin edəcək. İkincisi isə daxildə, ölkə daxilində özünə qarşı çox ciddi təzyiqlərin olmasından ehtiyatlanır. Çünki bildiyimizə görə Ermənistan daxilində kifayət qədər güclər var ki, belə məsələlərdən istifadə edib əhalinin gözündə Paşinyanın hakimiyyətdən aparılması üçün zəmin hazırlasın və bundan narahatdır. İkincisi, mən yenə də deyirəm, bu bir məsələni də xüsusi qeyd etmək lazımdır. Bayaq dediyim kimi, bu qruplar arasında, yəni edal olsun Rusiya və digər dövlətlər, böyük dövlətlər, ABŞ və Avropa dövlətləri arasında nüfuz tarif bölgelerde nüfuz bölüşmesinden bağlı ciddi problemler var. Bugünleri Paşinyan məlumdur ki, önceden de böyük qərb dairələrindən çok yakın münasibətdə olan bir siyasetçi kimi ortadadır. Bu sir deyil, hamı da bilir bunu dəfələrlə deyilib. Təsadüfən deyil ki, ABŞ ən böyük səfirini Ermənistan da saxlayır və ən böyük 2000-dən artıq əməkdaşını və həmin səfirlikdə saxlayır. Sözsüz ki, ola bilər məsləhətlər də var bu Rusiyanın bu problemin həlli ilə bağlı ortalığa atdığı layihələrin pozulmasında eyni zamanda bu tərəfin də verdiyi tıraki təlimatlara rol ola bilər. Amma yenə də deyirəm, Azərbaycan bu məsələlərdən özünün xeyrinə istifadə edə bilər. Məlumdur, yenə deyirəm, Rusiya ilk günlərindən Paşinyan hakimiyyətini qəbul edir və Paşinyanın bu günləri Rusiyaya nə qədər pozitiv yanaşma görüntüsü göstərsə belə, əslində onun əsas fikri diqqəti Ermənistanı tamam başqa istiqamətdə aparmaqdır. Bunu Rusiya yaşanlandığında imkan düşən kimi o hakimiyyəti özünə uyğun bir hakimiyyətlə əvəzlənməsini arzulayır. Və bu istiqamətdə də açıq olmasa da, altdan bütün maksimum işlerini görür. Ama yani Azərbaycan bütün bu prosesten istifadə edeyim, maksimum şekilde bu problemin yaxın gelecekte həlli için yol haritasına nail olmalıdır. Yaxın gelecekte tam həlline söhbət edə bilməz. Bugünləri hətta tam ki, Zəngəzur dəhlizinin asılmağı belə hələ Dağlıq Qarabağ problemi həll demək deyil. Yəni təsəvvür edin də, yəni bu Zəngəzur dəhlizinin asılması çox-çoxlara deyir ki, o da ermənilər onun koridor yox, yol olmasını təşkil edirlər. Əslində nə koridor, nə yol problemi yerindən tərpənməyə imkan verməyən bu amillər deyil. Əsas amil məhz bu günləri separatçı rejimin nəzarətində saxladığı ərazilərin sonrakı taleyi ilə bağlı Ermənistan üçün ortaqlıqda bu müəmmalardır. Ki, nə olacaq, bilmirlər. Ona görə də bu məsələlərdən yayınırlar hazırki dövrdə. Sözsüz ki, həmin Moskva görüşündə də mən əminəm ki, bilərəkdən bu məsələlər pozulub. Bu məsələlərdə maraqlı olan tərəflər var. Ermənistanın öz maraqlı olan məsələlərin uzanmasında, Rusiyanın öz maraqları var məsələlərin uzanmasında. Amma bir məsələni də qeyd etmək lazımdır. Təsəvvür edin ki, Azərbaycan və Ermənistan müəyyən məqamlarda razılığa gəldilər.
ve bir müddet sonra, bir yıl sonra, il yarım sonra bu vasitəsizlərsiz bula görüşmeye başladılar. Bu zaman ortalığa sual çıxa bilər, eyni zaman təklif çıxa bilər ki, Azərbaycan ve Ermənistan, Rusya deyə bilər ki, sən bizim bölgədə artık lazım değilsin, sülh əramlarda lazım değil. Bu faktor Rusiyadan, Rusiyanın regionundan əlinin çəkilməsi deməkdir. Təbii ki, Rusiya bunu istəməyəcək. Ona görə en azından problemin hazırki şəkildə, bu şəkildə danışıqlar masasında qalmasını, uzanmasını, müəyyən mənada dondurulmasını istəyirlər. Ona görə də danışıqların pozulması müxtəlif amillərlə bağlı ola bilər. Rusiya amili də var burada, Ermənistan amili də var, Qərb amili də var. Hətta ola bizim Azərbaycanın öz maraqları da var. Bu hələ ki bu danışıqların proseslərinin pozulmasında, çünki ola bilər Azərbaycanın mənafeyinə zidd ola bilər. Hər hansı məsələ məsələlər qan etməyən məsələlərə direniş göstərilərdə təbii ki belə addımlardan adətən beynəlxalq siyasətdə istifadə olunur. Elşən bəy, hazırda Azərbaycanın xarici siyasət idarəsinin beynəlxalq aləmlə, beynəlxalq ictimaiyyətlə əlaqələrini necə dəyərləndirirsiniz? Ümumiyyətlə, bu beynəlxalq münasibətlərin normallaşması istiqamətində dövlətlərlə qurduğu siyasətdə bir zəiflik görürsünüzmü? Belə deyim mən, Elmar Məmmədyarovun zamanında olan Xarici İşlər Nazirliyi ilə indiki hazırki Xarici İşlər Nazirliyi arasında nazir fərqindən başqa işini görmürəm. Ümumiyyətlə siz də, mən də yəqin ki, çoxları da ən az 40 günlük müharibədə Xarici İşlər Nazirliyinin fəaliyyətini biz görmədik. Şahid də olmadı. Xarici İşlər Nazirliyinin özünü görmədik. Bu onu deyə bilərəm ki, təsəvvür edin ki, Elmar Məmmədyarov nazir olan vaxtında Azərbaycanın dünya ölkələrində, beynəlxalq təşkilatlarda mövcud olan səfirlərin 99% yeni yerindədir. Və yaxud Xarici İşlər Nazirliyinin aparatında olan konkret sahələr üzrə məsul şəxslər yenə yerindədir. Bu insanlar əgər bu uzun illər tutaq ki, bu iş görmə imkanında, qabiliyyətində olmayıblarsa, istər hansı nazir gəlir-gəlsin, hansı işi görəcəklər. Mən hesab edirəm ki, Azərbaycan Xarici İşlər Nazirliyi sistemində çox ciddi islahatlar aparılmalıdır. Azərbaycanın əsasən beynəlxalq təşkilatlardakı və xarici ölkələrdəki səfirləri rotasiya olunmağı bir yana ümumiyyətlə dəyişdirilməlidir. Səfirlər orada yalnız biznes fəaliyyətlərlə məşğul olurlar. Mən peşəkar diplomatları, savadlı diplomatları göndərmək lazımdır. Uzun illərdir artıq diplomatik akademiyanın, Azərbaycan adanın diplomatik akademiyanın məzunları var ki, artıq olaraq 7 il, 8 ildir, 10 ildir artıq puxtələşiblər bu sahə üzrə. Onu da etiraf eləmək lazımdır ki, mən onları tanıdığım var, onları çoxu sayıda tanıdığım insanlar var. Çox ciddi və ağıllı siyasət yürütmə iqtidarında olan gənclərdir. Ona görə də mən yenə də Azərbaycanın xarici siyasətini irəli apara biləcək bir gücün olmadığını, yəni yetərincə olmadığını bəyan edirəm. Yəni rəsmi şəkildə deyə bilərəm ki, Azərbaycan Xarici İşlər Nazirliyi 5 il bundan qabaqki Xarici İşlər Nazirliyi ilə heç bir fərqi yoxdur. Bir neçə nazir və bir nazir müavin dəyişilməsi istisna olmaqla. Onlar da heç nə həll eləmirlər. Əsas kadrlardır. Həmin kadrlar da yerindədir. Elşən bəy, bugün cəmiyyətdə insanlar bağlaşmadan çox əziyyət çəkir. Bir amib funksioneri kimi bu bağlaşma ilə bağlı sizin də mövqeyinizi bölüşməyinizi istərdim. Yəqin televiziyada izlədiniz. Lənkəranda bir abonent Azərişığın əməkdaşının avtomobilini yandırıb, Ağdamda Azərişığın iki əməkdaşı bıçaqlanıb, eyni zamanda biri döyülüb. Bu hallar insanların çox çətin durumda olduğunu göstərir ki, kommunal haqlarını ödəyə bilmirlər. Sizin bu barədə fikriniz nədir? Kommunal haqları aşağı indirilməlidirmi? İnsanlar bu pulu ödəyə bilmirsə, bu necə tənzimlənməlidir? Azərbaycanda qiymət artımı, bağlaşma anlamını mən qəbirləndirəm ki, dövrdə. Bu, xalqın qarət olunması deməkdir. Konkret, insanlar qarət olunur. İnsanlar zorla əlində olan son qəpiklərinə qədər əlindən alır. İstər marketlərə girin, hər bir kassanın arxasında 3 nəfər dayanırsa, onun çək əlinə gələndə ən azı biri, ikisi qarış edib gedir. Həqiqətən, yaşlı insanlardır. İnsan görür ki, görənləri, daha ki, bir ay bundan qabaq aldığı tam ərzaqla, indiki ərzaq arasında 20-30% azı fərq var. Yəni, bir həftə söhbət edir. Təbii ki, onun büdcəsində artım yoxdur, heç bir faizlə. Ona görə də, mən bunu bir qarət edirəm.
insanların cibinə girməyəcək. Özdə müxtəlif üsullardan istifadə olunur. Bax, adi bir şey deyim, həyat evləri var, çox bir məsələ çəkirəm sizə. Həyat evləri var, insanlar 50-60 ildə orada yaşayırlar, ayrı-ayrı artıq evlər ki, 3 oğlunu, 4 oğlunu evləndirib ayrıblar evlərinə. O insanlara qaz sayğacı qoymurlar, birindədir. Yəni, artıq evdə nəticə böyüyən evlər var ki, bir qaz sayğacı var, ayrı-ayrı evlərdir, ayrı məhdud girişləri var, amma ünvan birdir. Və kupça da verilməyib 50 ildə, 60 ildə. Prezident də 3 dəfə elan edib ki, kupça veriləcək, kimdə ondan bəri, hələ də verilmir. Bu insanlara qaz sayğacı qoymurlar. Bu nə deməkdir? Bu insanlar indi 12 dəfə, 12 dəfə ilə bu insanlar cavab verə biləcəkləri halda o limitdən. Bu insanlar 4 aliyə, 5 aliyə artıq bu insanlar 2 aya limiti tutaraq 25 dəfədən qaz pulu verirlər. Bu da bir qarətdir. İstər işıq eyni şəkildə. Bir çox məsələlərdə. Və mən etiraf edirəm ki, bəli, müxalifət partiyaları bu məsələni daim qabardı, məsələnin önündə getməlidir. Amma etiraf etmək lazımdır ki, Azərbaycanda müxalifət partiyalarının, bütün müxalifət partiyalarının bu məsələyə, bu məsələlər bağlı təzyiq edilib, hakimiyyətin hər hansı geri addım atması üçün yetərli qədər gücü yox. Yəni, söhbət onların sosial bazasından, onların savadından gedmir. Sadəcə olaraq qatıq qara da deyib dururlar da hakimiyyətdə. Yəni, eləmirlər. Amma bunun qorxulu tərəfi o da. Hakimiyyət üçün ən qorxulu tərəfi ondan ibarətdir ki, ölkədə belə məsələləri ölkə müxalifəti gündəmə gətirməlidir. Ölkə müxalifəti müzakirəyə çıxartmalıdır və ölkə müxalifəti təzyiqlər göstərməlidir iqtidara bir optimal ortaq yol tapılmasına nail olunmalıdır. Bu olmayanda artıq dediyiniz kimi iki fakt artıq ortadadır. İnsanlar özləri başlayırlar. Bəli, çox ciddi siqnallardır. İnsanlar bugün iki hadisədirsə, gələcəkdə artıq müxalifət partiyalarında ayaq altlatıb gələcəklər. Müxalifət partiyaları belə insanların qabağına çıxıb deyə bilməyəcək ki, bu dövlətçilik üçün bir böyük bir təhlükət getməyin bura. Xeyr, çünki müxalifət partiyaları özləri bu məsələnin həllinə iqtidarında deyirlər. Bunu hakimiyyət çoxdan düşünməli idi. Bax, bu, yenə də çox böyük siqnaldır. Bu günləri iki faktor, iki yerdə insanların özlərinin məhkəmə qurması, özlərinin bu şəkildə qiymət artımına, yəni özlərinin talan olunmasına bu şəkildə etiraz etməsi sobaları həndəsi silsiləyə arta bilər və bunun məsuliyyəti birbaşa bu iqtidarın üzərindədir. Yenə deyirəm, ölkədə ölkə müxalifətinin, ölkəni tanımış insanlarla, ölkənin ziyalılarının tələblərinə, onların təkliflərinə, tövsiyələrinə qulaq asmaq lazım, onları qulaq arda vurmaq lazım deyil və ümumiyyətlə özləri fikirləşməlidirlər ki, bir, başqa yol tapmalıdır, ölkə büdcəsindən hər hansı bir pul lazımdırsa, bunun başqa bir yolunu tapmaq lazımdır, nəyə ki, bu insanların son qəpinin cibindən çıxartmaq. Yəni, bunun arxası sosial partlayış deyirlər, bu sosial partlayışın qığılcımlarıdır. Belə olur sosial partlayışlar, dünyanın hər yerində sosial partlayışı belə işlərdən başlanır. Bu prezident artıq. Bu prezidentin kim təminat verə bilər ki, sabahları başqa illərdə daha geniş miqyaslı olmasın. Nə qədər ki, gec deyil, bu məsələlərlə bağlı, sosial məsələlərlə bağlı, insanların vəziyyətlə bağlı ən azı bir açıqlamalar verilməlidir, islahatlar ortalığa qoyulmalıdır. Əlillərlə bağlı, təsəvvür edin, əlillər var ki, 130 manat, 2 əli işləmək iqtidarında olmayan hər və arvad 260 manat, hələsi 130 manat pensiyalı, qiymət də artır, bunların da maaşını artır, yoxdur. Nənə dolanmalıdırlar bunlar? 260 manatı bunların özlərinə versən, dolana bilərlər. Bir günü yox onun xərci deyil o. Amma bu xəstə ləzzətli dərmanları var, həkimi var, qidaları var, kommunal pulları var. İnsanlar ağır durumdadır. Çox ağır durumdadırlar və bu durumun da, yenə deyirəm, ola bilər ki, kimlərsə hesab edirlər ki, çox deyən edirlər, bu 44 günün müharibədən sonra bəzi insanlar, ola bilər dövlət başçısına, yaxud hakimiyyət idarəçilərinə belə bir təəssürat yaradırlar ki, müharibədə ki, bu zəfərdən sonra xalqın Azərbaycan hakimiyyətində olan eytimadı, inamı çox güclüdür. Yəni, heç bir narazılıq söhbət edə bilməz. Amma onu bilmək lazımdır ki, hər şeyin istəyir. Elə deyil. Adama deyirlər ki, dünən elədiyin işlər üçün çox sağ ol, amma bugün elədiklərin cavabını ver. Yanlış şeydi o. Yəni, bugünləri insanların evində balası az olduğu halda o zəfər bir yadından çıxasalım. Ona görə də elə ciddi məsələlər var ki, o məsələlərin üzərində düşünülməlidir və bu xalqın hissiyyatına oynamaq olmaz, bu insanların sağlamlığına oynamaq olmaz, bu insanların çörəyinlə oynamaq olmaz. Onsuz da Cənubi Qafqazda ən az maaş olan ölkələrdən biriyik. Onsuz da dünyada ən pis səhiyyə sistemi olan ölkələrdən biriyik, daha çox ölkələrindən sanırım.
səhiyyə sistemindən biri. Səhiyyədə də, hər yerdə də rüşvət baş alıb ki. Təhsildə də eyni zamanda. Təhsildə də, ən aşağı səviyyədə. Heç olmasa bu insanların elementar çörəyini əlindən almayan. Yəni bu çörəyini, çörək almağa imkanları yaradacaq. Qabaqdan müxtəlif bayramlar, planlar gəlir. Bu insanlarda heç bir bayram əhvalı yoxdur. İnsanlar küçəyə gedirlər, bir-birinin üzündən baxanda insanın üzündən mən nə qədər tanıdığım insanlar var ki, mən gəlmişəm, mən üzbə gözümə baxıb məni tanımayıb. Saxlamışam, üzr istəyirəm, bir fikirli gedirəm. Halbuki bu adam maddi cəhətdən də, mənəvi cəhətdən də çox oturaqlaşmış bir insan olub. Amma bu günləri hətta o bu şəkildə sıxılırsa, üzbəüz 30 il tanıdığı adamı gözdə baxa-baxa tanımırsa, çünki onu görmür o, başqa şeylər görür. Göründə o evinə çörə yapara bilməyən insanlar hansı vəziyyət edirlər. Ona görə də bu günləri Azərbaycan iqtidarı bu məsələləri ortalığa qoyub müzakirəsini özləri üçün eləməlidirlər, biz bilirik. Və nəticənin sabahları pis olacağı da bunlara sinyal olmalıdır. Çox sağ olun, Eşən bəy, təşəkkür edirəm.